Məlumata görə Azərin ikisində Nir şəhərində bir neçə milli mədəni fəal şəhərin yaşıllıq sahəsini məhv etdiyinə görə bələdiyyə idarəsinə etiraz edib, üzərində mədəni soyqırımdan sonra sıra ağac soyqırımına çatdı şüarı yazılmış plakatlar qaldırıblar. Azərbaycanlı fəallar bununla ətraf mühiti qorumaq və yaşıllıq sahəsinin keşiyində durmaq mədəniyyətini daha geniş şəkildə yaymağa çalışıblar. Qeyd edək ki, Nir şəhərinin bələdiyyə idarəsi son vaxtlar müxtəlif bəhanələrlə şəhərdə sağlam ağacları kəsir. Yerli əhali yaşıllıq sahəsinin məhv edilməsi ilə bağlı bələdiyyə idarəsindən izahat tələb edir. İdarə bugünə qədər heç bir qaneedici dəlil açıqlamayıb.